Dünyada bəzi məhsulların ölkə ərazisindən çıxarılmasına müvəqqəti məhdudiyyət qoyulması təcrübəsi var. Azərbaycanda da bu təcrübədən istifadə olunub. İxracına məhdudiyyət qoyulan mallar siyahısına əsasən dənli bitkilər və ən çox istehlak olunan məhsullar daxil edilir. Sözü gedən tədbirin görülməsində məqsəd ölkənin daxili ərzaq təhlükəsizliyini qorumaq və daxili bazarda rəqabət potensialını yüksəltməkdir. Ölkələrlə münasibətlərin kəskinləşməsi fonunda bu baş verə bilər. Və yaxud da ki, yerli emal proseslərinin daxili tələbatı ödəmək üçün yetərsiz olması səbəbindən verilmiş qərarlar ola bilər. İxracatçı ölkənin maraqlarından dolayı belə qərarlar verilir. Qərarın qəbul edilməsi ilə iqlim dəyişiklikləri və davam edən geosiyasi proseslərin səbəb olduğu problemlər fonunda əhalinin əsas ərzaq malları ilə təchizatı üzrə sabitliyin qorunub saxlanılması proqnozlaşdırılır. Müəyyən dövrlər üçün bazar xarici bazar tələbləri və daxili bazar tələb və təklifləri nəzərə alınır. Strateji ərzaq təhlükəsizliyi proqramları dövlətlərin prioritet məsələlərinə çevriləndə bununla bağlı olaraq müəyyən dövrlər üçün ixracata qadağalar tətbiq olunur. Bəs bu qərar daxili bazarda qiymətlərə necə təsir göstərir? Ekspertlərin fikrincə, bu qiymət stabilləşməsinə də xidmət edən bir alətdir. Qiymətlərin tənzimlənməsinə, əsasən də yerli istehsalda xammal bazasının simullaşdırılmasına, hər hansısa bir defitin yaranmamasına, qiymətlərin təkrar edirəm, bahalaşmamasına xidmət edən bir qərarlardır. Qeyd edək ki, minimum istehlak səbətinin tərkibinə daxil olan bir sıra ərzaq mallarının və onların istehsalında istifadə olunan malların ölkə ərazisindən aparılmasının tənzimləməsinə dair tədbirlər haqqında qərar Nazirlər Kabineti tərəfindən 18 mart 2022-ci il tarixində verilmişdi. Orxan Aslan, APA TV.